Bir çoxumuz nə qədər təhsilli, ağıllı olsaq da, bir əlin barmağını keçməyəcəyə qədər kitab oxumamışıq heç. Kitab oxumağa isə klassiklərdən başlamaq daha çox tövsiyə edilir. Bəs sizcə dünən yazılmış kitab klassik ola bilməz? Ya ancaq illər əvvəl yazılmış kitablar klassik olur? Bu videonun sualı budur. Videonu dayandırıb öz fikrinizi şərh bölməsində yaza bilərsiniz. İlk kitabımız Mənim Mübarizəm. Bir çoxumuz bu kitabı Kavqam olaraq bilirik. Adolf Hitler tərəfindən yazılmış kitab Fransa, Avstriya və Polşada qadağan edilmişdir. Hitler 1923-cü ildə həbsxanada olduğu vaxt bu kitabı yazmışdır. O zamanlarda bu kitaba yalana, axmaqlığa və qorxaqlığa qarşı 4 il yarımlıq mübarizə adını vermişdi. Lakin kitab nəşr edən nəşriyyatın sahibi bu adın çox uzun olduğunu deyib, kitabın adını Mein Kampf, yəni Mənim Mübarizəm adı ilə dəyişdirərək çap etmişdir. 20-ci əsrin siyasi tarixi baxımından əhəmiyyətli bir əsərdir. Bu əsərdə Hitler nasional sosializm adlandırdığı dünya görüşünü izah edir və məqsədlərini bəyan edir. Hitlerin siyasi və iqtisadi fikirlərini özündə cəmləşdirən və kapitalizmi, marksizmi tənqid edən bu kitab bir növ Hitlerin tərcüməyi halı olduğu üçün də daha dəyərlidir. İkinci kitabımız isə Da Vinci şifrəsidir. Yazar Dan Brown. Paris Louvre Muzeyinin direktoru Jacksoniyə məşhur simbologiya professoru Robert Langdonla görüşəcəyi gecə muzeydə bir qətlin qurbanı olur. Otel otağında dincələn Langdon qəbul otağından gələn telefon zəngi ilə oyanır. Polis qüvvələrindən olan leytenant Collet onunla danışmaq istədiyini söyləyir. Leytenant muzeyin direktoru Saniyənin cəsədinin şəkillərini Langdona göstərir və ondan muzeyə gəlməsini xahiş edir. Kitabda gizli bir təşkilatın da adı keçir. Katolik kilsələrini tənqid etdiyi üçün bəzi din adamları tərəfindən pislənən kitab İran kimi bir çox ölkələrdə qadağa olunmuşdur. Onsuz da çox nəşr edilən və oxunulan kitab qadağa olunduğu üçün diqqətliləri daha da üstünə çəkdi. Sırf bu hadisədən sonra mən də bu kitabı oxumağa başladım və demək olar ki 3 günə 614 səhifə olan kitabı bitirdim. Düzünü desəm, kitab çox axıcıdır və bu kitabı oxuduqdan sonra İsa Peyğəmbərə, Leonardo da Vinci'yə, Dan Brown'un özünə və kitablarına, gizli təşkilatlara və sənət əsərlərinə marağım artdı. Sənət əsəri demişkən, bu haqda olan videoma yuxarıdakı kartlardan və ya aşağıdakı linkdən baxa bilərsiniz. Ümumiyyətlə, bir çox şah əsərlərinin oxunması və ya tanınması üçün ya qadağa olunması lazımdır, ya da yazarlarının ölməsi. Buna nümunə olaraq Dostoyevskini göstərmək olar. Həyatı boyu demək olar ki, həmişə səfalət içində yaşamışdır. Yəni biraz öz günahı da var bunda, təbii ki, çünki qumar oynayaraq pullarını boş yerə xərcləyirdi. Amma başqa bir fikir də var. Məsələn, Dostoyevski sürgünə getməsəydi və ya xəstə olmasaydı, başına bir çox bədbəxt hadisələr gəlməsəydi, Karamazov qardaşları İdiot və ya Cinayət və Cəza kimi önəmli ədəbiyyat dünyasına böyük töhfə verən əsərləri necə yazılacaqdı? Dostoyevski demişkən elə 3-cü kitabımız Cinayət və Cəzadır. Dostoyevskinin borclarını ödəmək üçün yazdığı bir kitabdır. Bayaq danışdığımız kimi sürgün, həbsxana, həyat yoldaşının və ya qardaşının ölümü Dostoyevskidə bəzi izlər qoyur və niyə belə hadisələrlə arxa-arxaya qarşılaşdığını, sanki bütün bədbəxt hadisələrin onun başına gəldiyini düşünür. Elə bu romanında da Raskolnikovun etdiyi cinayətdən sonra öz vicdanı ilə olan hesablaşmasını qeydə alır. Bir çox insana ən sevdiyin roman nədir deyəndə Cinayət və Cəzanı göstərir. Bəs hansımız bu kitabı oxumuşuq? Heç oxumağa ehtiyac var ki, təxminən 700 səhifə olan kitabı oxumaya nəyə lazımdır ki? 4-cü əsərimiz isə Sherlock Holmes xarakterinin olduğu hər hansı bir kitab. Yəni sözümün canı Arthur Conan Doyle'un yazdığı Sherlock Holmes seriyasını oxumaqdır. Bu xarakter üzərində ayrıca kitablar, filmlər, seriallar çəkilmişdir. Özüm də demək olar ki, əksər kitablarını oxumuşam. Düzün desəm, məncə dedektiv kitab janrında Agatha Christie'nin Hercule Poirot'u daha təsirlidir. Lakin Sherlock Holmes'un filmi və serialı çox maraqlıdır və mən ikisinə də çox maraqla baxıram. Hətta filminə 5-6 dəfə təkrar baxmışam. Əsas məsələdən çox yayınmayaraq deyim ki, dostlarınızın yanında ürək rahatlığı ilə bu kitabları oxuyandan sonra "Qaqa, mən dedektiv kitablarını oxuyuram, zordur" deyə bilərsiniz. Amma balaca bir məsləhət verim, dedektiv kitablarını həqiqətən oxumaq istəyirsinizsə, Edgar Allan Poe'nun əsərlərindən başlaya bilərsiniz. 5-ci əsərimiz isə Şahmat. Yazar Stefan Zweig. Yazıçının özü haqqında məlumat verəcək olsam, mənim də ən sevdiyim yazarlardan biridir.
Stefan Zweig'in əsərləri 1920-1930-cu illərdə Alman dilinin ən çox oxunan, dünyanın 50 dilinə tərcümə edilmiş, bir sözlə bir çox insanın sevdiyi kitablar siyahısında idi. 1933-cü ildə əsərləri nasistlər tərəfindən yandırılmışdı. Bu hadisədən sonra ölkəsini tərk edən Zweig 1941-ci ildə Braziliyaya köçür. 22 fevral 1942-ci ildə isə həyat yoldaşı Lotte Altmann ilə intihar edir. Çünki artıq Hitlerin etdiklərinə dözmürdü və düşünürdü ki, bir daha Hitlerin qurmaq istədiyi nizam və gerçəkləşdirmək istədiyi ideyası üçün etdiyi bu faşistlik bitməyəcək. Amma 3 il daha gözləsəydi, bəlkə bu zamandan sonra yenə də onlarla şahmat, qeyri-adi gecə, bilinməyən bir qadının məktubu kimi şahəsərlər qələmə ala bilərdi. Kitab haqqında danışacaq olsam, bir gəmidə olan, heç kəsin məğlub edə bilmədiyi bir şahmat oyunçusu, onunla oynamaq istəyən bir neçə sərnişindən bəhs edir. Pul qarşılığında dünya çempionu sərnişinlərlə oynamağa başlayır və təbii ki, hamısını məğlub edir. Və yenə də hər zamanki kimi oyun gedərkən heç kəslə danışmayan silli biri ortaya çıxır, çıxdığı anda elə oyuna müdaxilə etməyə başlayır. Əsas hadisələr isə bundan sonra başlayır. Şahmat sevənlərə, 2-ci Dünya müharibəsində olan hadisələri daha yaxından öyrənmək istəyənlərə, fəlsəfə sevənlərə, psixologiya sevənlərə, bir sözlə mən kitab oxumayı sevirəm deyən hər kəsin məncə oxuması gərəkən kitablardan biridir. Bəlkə də bu kitab haqqında qısa məlumatlar verərkən sizə maraqsız gələ bilər. Amma həqiqətən dəfələrlə oxunulması gərəkən əsərdir. Təkcə bu yox, Stefan Zweig'in bütün əsərləri və kitabla arası olmayan insanlar üçün sevindirici halı budur ki, Şahmat əsərinin səhifələrini saysan heç 100 səhifədən çox etməz. Bu kitab haqqında ən çox deyilən sözlərdən biri isə tarixin ən pis ağrılarını çox incə bir kitaba sığdırmaq mümkündürmü sözüdür. Sonuncu kitabımız isə 1984. Yazar George Orwell. Kitabı yazarkən vərəm xəstəliyi ilə boğuşan yazıcı kitabı bitirəndən 7 ay sonra vəfat edir. Distopik bir roman olan 1984 əslində 1948-ci ildə yazılmışdır. Kitab çap ediləndən sonra ilk öncə Amerikada, bir il sonra da SSR-də qadağa olunur. Kitab sosializmə qarşı olduğu üçün bu tədbirlər alınıb. Xəyali bir dünyanı mövzu alan Orwell, azadlığın olmadığı, yaşam keyfiyyətinin az olduğu və hər kəsi böyük qardaşın izlədiyi bir dünyadan bəhs edir. Baş qəhrəman olan Winston Smith yaşadığı yerdə olan sistemin yalanlarını və mənasızlığını görəndən sonra bir növ qarşı çıxmağa başlayır və hadisələr bunun axarında davam edir. Mən bu kitabı 2 il əvvəl oxumuşam. Əgər oxuyacaqsınızsa, daha yaxşı anlamaq üçün başlamazdan əvvəl beyninizi tamamilə boşaltmalısınız ki, hadisələri və bir sıra terminləri daha yaxşı anlayasınız. Digər videolarıma baxmaq üçün yuxarıdakı kartlara və ya aşağıdakı linklərə müraciət edə bilərsiniz.